aralarında məsafə 210 km olan iki məntəqə arasında xəritədəki məsafə 7 cm-dir. Yəni, məsələn, xəritə üzərində A və B arasında məsafə, həqiqi məsafə, yəni realda olan məsafəsi 210-dur, xəritədə olan məsafəsi isə 7 cm-dir. İndi biz dedik ki, santimetr verib, kilometr verib, düzdürmü? Biz bunun miqyasını tapmalıyıq ilk öncə. Nə edirik? 7 cm-də 210 kilometrdirsə, 1 cm-də x olacaq. Tənasib vururuq. İndi bunu belə deyək, çarpaz şəklində vururuq bir-birinə. X də bərabərdir, edir 30 kilometr. Yəni, 1 cm-də 30 kilometr. Aydındır. Bunu tapandan sonra 1 cm-də, yəni miqyası tapdıq, bu xəritənin miqyası 1 cm-də 30 kilometrə bərabərdir. İndi, həmindir xəritədə, bu miqyaslı xəritədə 3 cm-lik sahə, həqiqi sahəsi nə qədər olar? Gölün həqiqi sahəsi nə qədər olar? Deyir, əgər biz kvadrat görürüksə, miqyasın hər tərəfin kvadrata yüksəldirik. Deməli, 1 cm kvadratda olacaq 30 km kvadrat. 3 cm kvadratda isə olacaq x km kvadrat. Bunu çarpaz şəklində bir-birinə vururuq. 1-i x-ə x, 3-ü vururuq. 30-un kvadratı elədir 900. 900-də 3-ə vuranda eləyir 2700. X bərabərdir 2700 km kvadrat. Burada da A variantı uyğun gəlir.